Salam qızlar, hər vaxtınız xeyir olsun. Bugün həftənin 6-cı günüdür. Bizim birinci qarımız başladı. Uşaqlar çıxdı çölə, biraz qarla oynamaya. Gecədən yağan qardı. Hələ də dayanmayıb, yenə belə az-az yağır, xırda-xırda yağır ama. Ali, yaxşıdım oğlum. Soyuqdu mu? Yaxşıdır, hər soyuqdur. Gedin oynayın. Alxana bak, Alxan səni elə qar topuya tutur. Maladiz. Mamasının gülü. Yavaşın, çox qarın içine girməyin. Ağ örpəyə büründü bütün hər yer. Bərəkət yağır göydən. Hava soyuqdur. Ali, bəsim oğlum, gidelim mi içeri? Gidelim, gidelim. Soyuqdur, değil mi? Hayır, hayır. Gəlin, balam, soyuqdur. Biraz havanızı dəyişdiniz, bəsdirin. Patam oynayarak dəyişim. Davaydı, gəlin, ayaqlarınızı çırpın. Bəsdi Alixan, bəsdi balam, ayaqlarınızı çırpın. Uşaqların pizza sifarişi var. Dedim elə bugün qarımızın birinci günüdür, gətirim pizza yedim. Elə xəmir yoğurdum. Elə bu cür isti suyun içine koymuşam qızlar. 15-20 dakika yoxdur. Mən buraya koyalı. Baxın, tezcana mayalandı. Burada da ki, getdim tez bazar. Peynir aldım. Bundan kalbasa aldım. Müslümaniski prima. Kalbasa aldım. Burada biraz pomidor aldım. Bir de ki, Pepsi Cola. Pepsi Cola'yı her defa tez işletmirik, istifadə etmirik. Nə bilim, xəmir yemekleri hazırlayanda, pizza hazırlayanda istifadə edirik. İndi gətirim, mən bunları doğrayım. Ona tam da tam mayalanar. Ondan sonra pizzamızı edərik. Mayalanıb da artıq. Su da hələ ayılıqdır. Yəni bu yöntəmlə də tez bazar xəmirinizi mayalandıra bilərsiniz. Mən pastaya nə ilə bu cür edirəm. Bunları da getirdim buradan. Mağazində işləyən vaxt oradan gətdiyim məzərdir. Mağazın məzəri. Bunu da mən belə iki qatlı belə istifadə edirəm. Darxıram tam giyiləndə. Nədir mama? Heç nə musuq. Ali, kalbası verir mi atam? Elbisi yül, sonra. Ali, gel Ali.
Ayhan balam gel elini gör. Tamam Sibel'i biraz kaldırsa yiyin. Çok özgürsün Ayhan. Ayhan dehşet çağırdı kızlar. Genlerim spora çağırdık. Geldi bastı elədi. Virus düşürdü. Ama ciğerlerine hala gitmişti virüs. Ne oldu baba? Ne oldu aşkım? Yavaşla yavaş mı? Dehşet virüs düşüb Kazakistan'a. Balinsalarda da yeri yoktu. Poliklinikalarda da yeri yoktu. Yalan skoro pomuş. Dedi, yaxşı ki geciktirmədən çağırıbsınız dedi. Geciksiydi, talibomi geyip balinsada yatası olacaqdınız. Tez düşdü üstüne, gecə səhəri öysürmüşdü. İndi də görürsünüz nə pis öskürür. Maması? Sen yaxsala sürmüncədən. Allah bütün balalara şifa versin, ağrıtmasın. İçində də sizə, herkesin balasına. Gel kalbası verəcəm biraz. Kalbasını ye. Mən bu saat pizzanızı da hazırlayıram. Dedi bak ben ortasında doğru yapacağım. Burası bir adı olmalı bana. Çıxartmışdım biraz qarla dedim oynasın, havasını dəyişsin. Qar da təmiz havadır, yəni nə qədər soyuq olsa da qarın havası təmizdir deyə dedim havasını dəyişsin, evin içində oturub durmasın. Elə doktor da elə dedi ki, havasını da dəyişdirin. Nə bilim, Allah heç bir balıyı ağrıtmasın, içində də sizinkiləri, bizimkiləri. Çox çətindir, ağırmaq çox çətindir. Adamın gözünün qabağında uşaq necə zulüm çəkir gördükcə insanın içi parçalanır. Elə ağlayırdı, elə yalvarırdı Allaha ki, ay Allah, mən səni çox istəyirəm, məni yaxşı elə ağrıtma. Elə ağlayırdı, düzü mən də pis oldum. Elə yalvardıqca, məni dağlatdı. Sırazı skoro pomuş çağırdım. Geldi baktı dedi virüs düşüb de ama burasındadır hala boğazındadır ciğerlerine getmirdi ciğerlerine getseydi biraz bir gün iki günde geciktirseydiniz dedi balinsada yatmalı olacaqdınız dermanlar yazdı elə burada dilinin üstüne koyulan bir derman yazdı onu dilinin üstüne koyup eritməlidir elə bir derman yazdı ne bileyim inşallah yaxşı olar, ama dünəndən bugünə qədər görürsən ki, dəhşət fərqi oldu. Xeyli uşağa kömək oldu. İndi bunu istədilər, dedim pişirim. Bəlkə iştahları açılır. Ari də öskürməyə başlayıb.
Xəmirim kündə düşənə tən tez bazar süd də qaynatdım. Bunun içinə bir qaşıq pesok dökmüşəm. Bu mənim də bu ikisi soğanlıdır. Bunları uşaqlara hazırladım. Bir də ki içmişəm bir süddür, bir də bir çay qaşığı sarı kök tökəndə də xeyir var deyirlər. Neyse, mən südümü içim, onunla da pizzamızı hazırlayaq. Bunları doğradım, pomidor sosu hazırladım. Qarabiber vurmamışam, biraz da toz qarabiber vurarım. Qaldı peynirimiz tiorkadan keçəsi, bir də xəmiri yayıb üstünü bəziyəsi işimiz. Birinci südümü içim. Gəlin bu südü için soğumamış ay balam. Ayxan da çağır, az az için. Ayxan. Gəlin mamayın gülü, bu südü iç yaxşı olarsın aşkım. Uy sana bursan, nədə? Müstürəyim mamaya gəlsin mi? Yox. Niyə aşkım? Hiç kuma gəlməsin. Uy sana kurban ol, nədə? Sənin o gözəl ürəyinə kurban ol. Sən o südü isti-isti iç, yumuşalacaq, daha öskürməyəsin, yaxşı olarsan. Oldu mu? Tökərsən bir, birdən oraya buraya. Əlindən iki tuturam. Hı-hı. Az-az iç. Mamanın bülbülləri. Mamanın bülbülləri. Ali. Yemək istəyirsiniz mi? Hə. Gəl, istəyirsiniz verim. Burada yiyin, bax, 7000 otağa. Bu dəfə belə sadə etdim. Kalbasa, peynir, bir də pomidor. Alifka vurmadım. Bir də biber. Alifka vuranda yemir uşaqlar. Belə sadəyi daha çox xoşlayırlar. Hə, birini belə böyük etdim. Bunun biraz peyniri az oldu. Bu birinci pişirdiyimin daha güzel oldu. Peyniri bolcasını oldu. Həm də qalın oldu. Yum yumuşaqdı. Onu uşaqlar sırazı yedilər. Bunu indi çıxartdım. Biri də duxovkanın içindədir. Onu da çıxardım. Artıq pizzamız hazır oldu. Burada da Pepsi kolamız. Mən də körpələrimlə indi nüş edərəm qızlar. Sizlər də göz haqqınızı həlal eləyin.